15 gündür ki quba bağlarına güclü xəstəlik düşüb. Artıq bu xəstəlik meyvələrə də öz təsirini göstərib. Bağbanların meyvə ağacları bu xəstəliyə görə xarici görünüşünü itirib. Bağlara düşən xəstəlik mühüm zərərverici qrupları ilə yanaşı meyvə bağlarına göbələk, bakteriya, virus, mikoplazma, həmçinin funksional və abiotik mənşəli xəstəliklər də böyük iqtisadi zərər vurur. Ancaq havanın rütubətli keçməsi bu xəstəliyi aktivləşdirir. Bu yarpaqdadır, bu yarpaqda. Bu da almada. Almanı vidini itirib də bu bazarda satılmayacaq. Bunu alan kim alacaq ki bunu? Bunlar dərmanlarla. Dərmanlar keyfiyyətsizliyi. Mən çox istəyərdim ki, respublikada bu imkanı olan insanlar nəzarətləsinlər, bir qurum yaratsınlar. Qabaqdan yaradılar. Bu xəstəlik bu il, keçən il yox idi. Bu ilki dərmanlamada üzə çıxdı. Dərmanlara nəzarət yoxdur da, olsaydı bugünə qalar. Bax indi, şimdi mən də hələ belə, baxın indi, bax bir dənə salamat meyvə yoxdur. Bu ilki, bu meyvəçilikdə olan xəstəliklər həqiqətən böyük bir bəla olub bu bağbanlar üçün, bağçılar üçün. Mən də bir şəxsi təsərrüfatımda elə belə bir vəziyyətdir. Bir 5-6 dəfə, hələ bu, indi bu dövrə qədər, bugünkü günə qədər, dərmanlama aparsam da, həyatlı sahəmdə də və yardımcı təsərrüfatda da belə bir vəziyyətdir. Nə xəstəlik? Bu elə qara ləkədir. Biz bunu əvvəllər də belə xəstəliklər olurdu. Biz indi məsləhət görürlər, aqronomlar bu dərmanı atır, gedirik, alırıq, atırıq. Amma bu ilki kimi hələ bir şey olmayıb. Məsələn, gilasa görə başqa bir dərman deyiblər, alıb atmışıq. Mən indi baxıram gilaslara, görürəm, hələ gilasın yetişməyində bir 15-20 gün var. Amma gilaslar da həmin bu gündədir. Bu indi biz bu alma bağındayıq. Elmi Tədqiqat və Bağçılıq və Subtropik Bitkilər İnstitutunun mütəxəssisləri bağlara baxış keçirib. Reydlər zamanı müəyyən olub ki, tumlu meyvə bitkilərindən alma, armud və heyva meyvəsindən 5-10% mənfi təsir göstərib. Quba fermer evinin böyük elmi işçisi Rüfət Məmmədovun sözlərinə görə bu xəstəlik havaların rütubətli keçməsinə görə düşür. Bizim şimal zonası rütubətli keçişinə görə dəmgik xəstəliyi bizdə daha çox yayılmışdır. Dəmgik xəstəliyin mübarizə məqsədi ilə əsas dəmgik xəstəliyin ilk göstərici ondan ibarətdir ki, yarpaqda xlorotil ləkələr əmələ gəlir ki, sonradan tünd boz rəngli ləkələrə çevrilir. Bu ləkələr dəmgik qarşı mübarizə məqsədi ilə əsasən yolxmuş yarpaqları sahədən kənarlaşdırmaq lazımdır. Bundan sonra cərgə arası becərmələrə daha çox yol vermək lazımdır. Əsasən Polyram preparatından, bundan başqa Kuprosin preparatından, DETA preparatından istifadə etməklə sahəyə çələnilir və bu xəstəliyə qarşı mübarizə aparmaq mümkündür. Xatırladaq ki, şimal bölgəsində 33406 hektar meyvə bağı var ki, bunun da 70%-nə alma bağları təşkil edir. Qalan 30% isə çərdəkli meyvə bağlarıdır. Şahilə Bayramlı, Emin Kərimov, Səs TV, Quba.